Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Millet Vəkili, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Gənirə Paşayevanın vəfatı ilə bağlı Türkiyəli tanınmış şair, Türk Ədəbiyyatı Vəqfinin başkanı Sərhad Qabaqlı sosial şəbəkə hesabında qeyri-adi paylaşım edib. Sfera az xəbər verir ki, o illər öncə Gənirə xanımın ona öz arzusunu dilə gətirdiyini bildirib. Qiymətli qardaşım, keşkə Vəqifdəki Xocalı anma günündə mənə Ağa bəy, Xocalını alaq, Allah həmin gün mənim canımı alsın deməsəydin, Qabaqlı yazıb. Şair bununla Gənirə xanımın özünü Xocalıya qurban verdiyini deyib. Sosial şəbəkələrdə isə bu heyrətlə qarşılanıb və Gənirə xanımın vətəni nə qədər sevdiyi, bu arzunu necə içdən dediyi və Allahın bunu qəbul etdiyi haqda rəylər paylaşmaqdadır. Qeyd edək ki, Gənirə Paşayeva ordumuzun terror tədbirlərində və Qarabağdakı separatçı terrorçuların tam təslim olduğunu elan etməsindən 3 gün sonra 23 sentyabrda koma vəziyyətində mərkəzi klinik xəstəxanaya yerləşdirilmişdi.